Sabahınız xeyir olsun, dəyərli izləyicilər. İşgüzar səhəri təqdim edirik. Bugün ölkəmizdə 8 mart Beynəlxalq Qadınlar Günü və Yel Çərşənbəsi qeyd olunur. Ona görə xalqımızı və xüsusilə xanımlarımızı, Albim4 kanalı komandamızı ürəkdən təbrik edirik. Yaxın 3 saat ərzində bu mövzuya da toxunacağıq, amma dünyanın gündəmini zəbt edən mövzular var. Bu haqda da ətraflı geniş müzakirələrimizi aparacağıq. Beləliklə, 3 saat ərzində İşgüzar səhər efirdədir. Salam Çinarə, təbrik edirəm. Sənə də. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Albim4-də İşgüzar səhərə baxırsınız. Bəli, artıq Rasim bəzi anonsları verdi. Əlbəttə ki, bugünün əsas müzakirə istiqamətlərindən biri də Rusiya-Ukrayna müharibəsi olacaq. Detallar barədə danışacağıq. Eləcə də qadınların cəmiyyətdəki rolunu necə artıra bilərik? Bu istiqamətdə mütəxəssislərin rəylərini eşidəcəksiniz. Amma ilkin olaraq gəlin anonslara diqqət yetirək, görək birinci hissədə daha çox hansı mövzular ətrafında müzakirə aparacağıq. Həmişə olduğu kimi, birinci hissədə yenə Rusiya-Ukrayna artan gərginlik olacaq və Rusiya-Ukrayna müharibəsinin 13-cü gününü yaşayırıq. Müharibənin gedişatı ilə bağlı danışacağıq. NATO-nun şərq cəbhəsini gücləndirməsi Rusiya ilə münaqişə təhlükəsini artırır. Mövcud vəziyyət 3-cü dünya müharibəsinə səbəb ola bilərmi? Bu barədə şərhlərini ekspert bizə çatdıracaq. Rusiyanın Ukraynadakı hərbi əməliyyatlarından danışacağıq. Rusiya müharibəni hansı müddət ərzində davam etdirə bilər? Hərbi ekspertin rəyləri olacaq. Ötən gün Haqa məhkəməsində Rusiyanın Ukraynaya təcavüzü ilə bağlı geniş dinləmələr aparıldı və qərarların qəbulu nəzərdə tutulub. Bütün bunlarla bağlı danışacağıq. Beynəlxalq hüquq üzrə ekspert öz gözləntilərini danışacaq. Anonsları diqqətinizə çatdırdıq. Dəyərli izləyicilərimiz, indi isə sıra media gündəmindədir. Həm yerli, həm də xarici mətbuatın gündəmində hansı xəbərlər yer alıb, gəlin nəzər yetirək. Dünya Bankı Ukraynaya yardım üçün 723 milyon dollardan istifadəni təsdiqləyib. Məlumata görə 489 milyon dollarlıq yardım paketi təsdiq olunub ki, bunun da 350 milyon dolları kredit, 139 milyon dollar isə zəmanət kimi təqdim olunacaq. Əlavə olaraq 134 milyon dollar grant və 100 milyon dollar paralel maliyyələşmə cəlb olunacaq və yeri gəlmişən dünən elə Birləşmiş Ştatlar Konqresində də bu ölkəyə 10 milyard dollarlıq əlavə yardımın edilməsi ilə bağlı artıq qərar qəbul olunur və yaxın vaxtlarda tranşə həyata keçiriləcək. Və əlbəttə ki, Rusiya-Ukrayna müharibəsinə dair son xəbərləri də təqdim edirik. Qeyd olunur ki, Birləşmiş Ştatların dövlət katibi Antony Blinken ölkəsinin Ukraynada hərbi əməliyyatların genişləndirilməsinə deyil, tezliklə dayandırılmasına çalışdığını bildirib. Rəsminin sözlərinə görə Birləşmiş Ştatlar qoşunlarının Latviyada daimi hərbi mövcudluğu var və Blinken həmçinin uçuşa qadağa zonası yaratmaq imkanını da öz sözlərinə əlavə edib. Birləşmiş Ştatlar Avropaya daha 500 Amerikalı əsgər göndərir. Bu barədə Pentagonun sözçüsü Amerikanın müdafiə naziri Lloyd Austin açıqlamasında bildirib. Beləliklə, Avropadakı Amerika hərbçilərinin ümumi sayı təxminən 100 min nəfəri ötəcək və eyni zamanda NATO da artıq qərar verdi, şərq cinahında öz qüvvələrini artıq yerləşdirib və bu cinahı cəbhəni gücləndirmək niyyətindədir. Üçüncü dünya müharibəsi gözləntisi varmı? Dediyimiz kimi müzakirəmizə aparacağıq biraz sonra. Və dəyərli izləyicilərimiz, daha bir xəbəri diqqətinizə çatdırmaq istəyirik. Yaponiya hökuməti daha 20 Rusiya vətəndaşına sanksiya tətbiq edib. Siyahı Yaponiya Xarici İşlər Nazirliyinin saytında yerləşdirilib. Siyahıda Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov, prezident administrasiyasının rəhbəri, Çeçenistan rəhbəri Ramzan Kadirovun da adları yer alır. Biznesmenlərdən isə Alişer Usmanov və Rotenbergov qardaşları da siyahıya salınıb. Yaponiya eyni gündə Belarusun 12 fiziki və 10 hüquqi şəxsinə qarşı da sanksiya tətbiq edib. Rusiyaya qarşı sanksiyalar genişlənir və bütün bunların fonunda əlbəttə ki, Rusiya iqtisadiyyatının da ciddi zərər görəcəyi gözlənilir. Az sonra bu istiqamətdə danışacaq ki, bu sanksiyaları nəzərə alan Rusiya hərbi əməliyyatları dayandıra bilərmi, yoxsa hələ ki, bu istiqamətdə irəliyəcək. Az sonra biz siyasi şərhçi və hərbi ekspertlə danışacaq. Avropa İttifaqı isə Rusiyaya qarşı yeni sanksiyalar paketi hazırlayıb.
Sanksiyaların bəziləri bugün tətbiq olunacaq. Həmçinin bugün Avropa Komissiyasının sədri Ursula von der Leyen və İtaliyanın baş nazir Mario Draghi yeni paketi müzakirə edəcək. Birləşmiş Ştatlardan da Rusiyaya qarşı belə sanksiyalar daxil olur, amma ilkin məlumat gözləntili ondan ibarətdir ki, dünya bazarlarında qiymətlər kəskin artıb. Artıq mavi yanacağın hər 1000 kub metri 3800 dollara kimi artdı. Neft isə tarixi rekordlara artıq yaxınlaşır. UEFA Fransanın Marseille futbol klubunu 44.250 dolar cərimələyib. Buna səbəb Qarabağla bağlı oyunda baş vermiş insidentdir. UEFA-nın qərarında göstərilir ki, təxribatçı və siyasi şüarlara görə komanda 20.000 dolar cərimə olunur. İndi isə sosial şəbəkələri istəyərdik ki, nəzər yetirək. Çox maraqlı ötən gün paylaşımlar olub. Dövlət başçısı Azərbaycan Prezidenti İlham Əliyev sosial şəbəkə hesabında 8 mart Beynəlxalq Qadınlar Günü ilə bağlı paylaşım edib. Paylaşımda 8 mart Beynəlxalq Qadınlar Günü sözləri yer alıb. Google 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə dudul hazırlayıb və qeyd edək ki, Google şirkəti əlamətdar günlərlə bağlı hazırladığı dudullarla hər zaman gündəmə gəlir. Sosial şəbəkələrdə də elə bu səhər saatlarında kifayət qədər müzakirəyə çıxarıldı. Doğrudan da çox maraqlı bir dudul hazırlanıb. Eyni zamanda sosial şəbəkələrdə ötən gün elə Ukrayna böhranı, Ukraynada baş verənlərlə bağlı geniş paylaşımlar da etdilər. Ölkə vətəndaşlarının ölkəni tərk etmələri ilə bağlı bəzi kadrlar da yayıldı. Rusiya hərbçiləri Ukraynanın Nova Kakhovka ərazisində terrorçuların şəhərlərini tərk etmələrini tələb edən silahsız mülki vətəndaşlara atəş açıb və qumbaratanlardan da istifadə ediblər və həmin görüntülər dünən çox geniş paylaşıma və müzakirələrə səbəb oldu. Ötən gün Zaporojye Atom Elektrik Stansiyasının müdafiəsi zamanı həlak olan Ukrayna hərbçiləri ilə vidalaşma mərasimi keçirilib və görüntüləri də artıq izləyirsiniz. Rusiyada da artıq vəziyyət gərgindir, həm siyasi, iqtisadi, hərbi böhran fonunda əhali müxtəlif şəhərlərdə artıq etiraz aksiyaları keçiriblər və Rusiya ordusunun Ukraynadan çıxmasını tələb ediblər. Elə bununla bağlı da dünən növbət müzakirələr aparıldı və müharibəyə etiraz etmək üçün təşkil olunan mitinglərdə 69 şəhərdə ümumilikdə 5000 nəfər saxlanılıb. Onlara qarşı zorakılıq tətbiq olunub. Qeyd edək ki, Ukraynanın işğalı başlayandan bəri Rusiyada keçirilən etiraz aksiyalarının ümumilikdə 13000 nəfərdən çox şəxs saxlanılıb və ya həbs olunub. Belə dəyərli izləyicilərimiz, artıq müzakirə istiqamətimizi anonslarda da qeyd elədik. Əlbəttə ki, Rusiya-Ukrayna müharibəsindən danışacaq və Rusiyanı dayandırmaq mümkün olacaqmı bütün bu proseslərdə? Əlbəttə ki, bu suala cavab tapmağa çalışacaq. Eləcə də artıq danışıqların 4-cü raundunun keçirilməsi nəzərdə tutulur. İlk 3 görüşdə demək olar ki, heç bir nəticə əldə olunmadı. 4-cü raundda hər hansı bir nəticə əldə oluna bilərmi? Bu istiqamətdə də müzakirə aparacaq. Siyasi şərhçi Natiq Miri ilə bu ətrafda geniş müzakirə etmək istəyərdik. Natiq bəy, zəhmət olmasa, buyurun studiyamıza. Xoş gördük sizi. Xoş gördük sizi. Ötən gün tərəflər arasında 3-cü növbəti round görüş keçirildi. Artıq 4-cü görüşün yeri də bəlli oldu. Elə 3-cü görüşün sonunda elə dövlət başçısı Vladimir Putinin sözü Peskov çox maraqlı bir açıqlama ilə çıxış etdi. Hətta tərəflərini daha çox irəli sürdü. Ukrayna Kırımı Rusiya kimi tanımalı, həmçinin Donetsk və Lugansk xalq respublikaları müstəqilliyini də qəbul etməlidir və Kiyev konstitusiyaya dəyişə etməli, istənilən bloka qoşulmaq qərarından vaz keçməlidir. Sizcə qəbul oluna bilərmi? Bugün Rusiya həqiqətən qalib ölkədirmi ki, belə bir tələbin Ukrayna qarşısında çıxış edir? Əvvəla, xalqımızın çərşənbəsini, gözəl üzlü, gözəl qərbli qadınlarımızı qadın olduqları üçün təbrik edirəm. Bu ki, qaldı sizin sualınıza. Əslində, müharibənin davam etməsinin əsas şərtlərindən biri də məhz Rusiyanın irəli sürdüyü tələblərdən hələlik vaz keçmədiyidir. Çünki bilirsiniz ki, separat rejim olan Lugansk və Donetskinin Ukrayna tərəfindən
tanınması və Kırımdan imtina olunması bu Ukrayna dövlətinin parçalanması deməkdir. Fikir verirsinizsə, hətta Ukraynanın prezident aparatının rəsmilərinin də bu yöndə konkret açıqlamaları var ki, hətta biz istəsək belə, yəni Rusiyanın bu şərtlərini qəbul etsək belə, bunu Ukrayna xalqı qəbul etməz. Ayrıca ortada bir də 10 minlərlə öldürülmüş insanlar var və bütün bu düşmənçilikdən sonra Ukrayna xalqının bu cür məğlubiyyət şərtlərini qəbul etməsi mümkün deyil. Yəni ortada təkcə siyasi, hərbi deyil, həm də bütün mənəvi bağlar və körpülər tamamilə yanıb, ortadan qaldırılıb. Ona görə də Peskovun və yaxud Rusiya dövlətinin bu cür şərtlərinin irəli sürməsinə rəğmən düşünürəm ki, Ukrayna dövləti bunu qəbul etməyəcək. Əslində, aparılan danışıqların əsas məqsədi də bundan ibarətdir ki, müharibə çərçivəsində tərəflərdən hər hansı biri müəyyən ciddi uğurlar qazanarsa, növbəti perspektivdə güclü mövqe ilə masaya oturacaq ki, bu da digər tərəfin, qarşı tərəfin müəyyən güzəşlərə getməsinə səbəb ola bilər. Ancaq hələlik bu cür vəziyyət yoxdur. Doğrudur, Rusiya çox böyük itkilərlə üzləşib və düşünürəm ki, bu davamlı olacaq. Niyə? Çünki Ukraynanın arxasında bütöv bir qərb dünyası var, bir Avroatlantik məkan var. Və bilirsiniz ki, bilavasitə birbaşa müharibədə iştirak etməsələr də, istər NATO, istər Avropa Birliyi, istər Amerika Birləşmiş Ştatları çərçivəsində iştirak etməsələr də, artıq bilirsiniz ki, bu dövlətlərdən muzlu şəxslər Ukraynaya gəlməkdədir. Yəni, bunun adını könüllü şəxs, könüllü səviyyədə qoyublar. Ancaq biz əvvəllər də sizlə verilişdə demişdik ki, bu cür muzlular axın edəcək ki, bu da əlbəttə ki, Rusiyanın gələcək məqlubiyyətinin artıq təməl şərtlərini qoyur. Natiq bəy, söylədiyiniz kimi hələ ki tərəflər hər ikisi dirəniş göstərir. Yəni həm Rusiya öz işğalçılıq siyasətindən əl çəkmək istəmir, digər tərəfdən isə Ukrayna xalqı da böyük müqavimət göstərirlər. Artıq 13 gündür ki bütün bu proseslər həyata keçirilir, amma zaman-zaman Ukrayna prezidenti Volodimir Zelenskinin də ölkəni tərk etməsi ilə bağlı xəbərlər yayılır və o da hər zaman çıxış eləyərək bunun yalan olduğunu söyləyir. Elə ötən gündə bununla bağlı bir xalqa müraciəti oldu. İstəyərdik onu da ekranlara getirək. Вечерний Киев. Наш офис. Budur, Kiyev axşamı. Ofisimiz. Bazar ertəsi axşam. Bugün müharibəmizin, müdafiəmizin 12-ci axşamıdır. Hamımız yerimizdəyik. Hamı işləyir. Hər kəs lazım olan yerdədir. Mən də Kiyevdəyəm. Komandam mənimlədir. Mən burada qalıram, Kiyevdə qalıram. Bankovada. Gizlənmədən. Həm də heç kimdən qorxmuram. Nə qədər ki, vətən müharibəmizdə qalib gəlmək lazımdır. Bəli, Zelenskinin çıxışını izlədik və söylədi ki, biz qorxmuruq və axıra kimi müharibəni davam etdirəcəyik. Əlbəttə ki, tərəflərin gücünə də nəzər yetiririk zaman-zaman, amma biz çox müharibələr görmüşük ki, xalq müqavimət göstərəndə çox şeyin öhdəsindən gəlmək olur. Ukrayna xalqı indiki mərhələdə kifayət qədər güclü mövqe sərgiləməyə çalışır, amma Rusiyanın da ordusu bizə bəllidir. Sizin fikrinizcə, hadisələrin gedişatı nəyi göstərəcək? Yəni, tərəflər arasında hər hansı bir razılığa gəlinəcək mi, yoxsa 4-cü raunddan sonra da sadəcə humanitar məsələlər üzərində danışıqlar aparılacaq? Düşünürəm ki, yaxın perspektivdə, ən azından yaxın 10 gün çərçivəsində hər hansı bir anlaşma mümkün olmayacaq. Niyə? Çünki Rusiya prezidenti Vladimir Putinin müharibə başlama səbəbləri və konkret hədəfləri var və bu hədəflərin heç birisinə çatmaq hələlik mümkün olmayıb. Ona görə də düşünürəm ki, ən azından Ukraynanın təslim olması və strateji istəklərinə nail olması üçün bu müharibə davam edəcək. Çünki Putinin xarakterini bilən bütün siyasətçilər bilir ki, Putin bu cür şərtlərdən asanlıqla vaz keçməyəcək. Ancaq ortada bir də digər bir məsələ var. Siz dediyiniz kimi, Ukrayna xalqı heç vaxt olmadığı kimi bir yumruq kimi, bir ürək kimi birləşib.
Və düşünürəm ki, bu xalqı, birləşmiş xalqı məğlub etmək Rusiyaya heç cür müyəssər olmayacaq. Ayrıca fikir verirsinizsə, artıq Rusiya Ukrayna sərhəddində, eyni zamanda Ukrayna-Belarus sərhəddində yığılmış 150 minlik kontingentin demək olar ki, 100%-i artıq Ukrayna ərazisindədir. Niyə? Ona görə ki, itkilər böyükdür. Və Amerika Birləşmiş Ştatları, eyni zamanda Ukraynanın Müdafiə Nazirliyinin verdiyi statistik rəqəmlərə də baxsaq, artıq 46 minə qədər itki var. Bunun içərisində ölənlər, yaralananlar və əsir düşənlər də var. Təsəvvür edin, bu, bütövlükdə döyüşə bilən hazırlıqlı hərbi hissələrin üçdə biri deməkdir. Bu, 12 gün müddətində ortalığa çıxan rəqəmdir və bu, çox böyük rəqəmdir. Və təsəvvür edin ki, bir də bu çərçivədə itirilmiş texnikaları, xüsusilə də qırıcı təyyarə və vertolyotları götürür. Yəni, itkilər çox böyükdür. Ayrıca bir məsələni də diqqətdən qaçırmayaq. Bugün Rusiya hər gün müharibəyə 20 milyard dollar vəsait xərcləyir. Və bu vəsaitləri uzun müddətli xərcləmək və prosesi davamlı etmək Rusiya iqtisadiyyatının gücü çərçivəsindədirmi? Düşünürəm ki, bugün bu ağrılı olsa da, hiss olunmasa da, yaxın 10 gün, ən azından bir ay çərçivəsində Rusiyada çox ağır nəticələrə gətirib çıxardacaq. Artıq ərzaq baxımından Rusiyada müəyyən məhdudiyyətlər tətbiq olunur. Bilirsiniz ki, kartışka sistemi nəzərdə tutulur və bu çərçivədə əlbəttə ki, sosial etirazlar Rusiyada qalxacaq. Fikir verirsiniz ki, artıq Rusiyada artıq etiraz dalğası başlayır. Bir çox şəhərlərdə etirazlar və düşünürəm geçirdim. Ki, bu artan xətlə gedəcək. Əslində, qərb dünyası, xüsusilə də Amerika Birləşmiş Ştatlarının əsas strateji niyyətlərindən biri də məhz Rus xalqını ayağa qaldırmaq və Putin rejimini siyasi hakimiyyətdən devirməkdən ibarətdir. Mümkündür mü bu? Əlbəttə mümkündür. Fikir verin. Rusiyanı müharibəyə cəlb edən kim oldu? Qərb dünyası, başda da Amerika Birləşmiş Ştatları olmaqla. Bu müharibənin qarşısını almaq mümkün idi mi? Əlbəttə mümkün idi. Amma almadılar. Niyə? Çünki Rusiyanı Ukrayna bataqlığına çəkmək lazım idi. Biz heç vaxt düşünməyək ki, Ukrayna bugün Amerika Birləşmiş Ştatlarına lazımdır. Xeyr. Bugün ölənlərin, deyək ki, səbəbkarı kimi əsas Rusiya çıxış edirsə, bunun böyük bir vəbalı da qərb dünyası və Amerika Birləşmiş Ştatlarının boynunadır. Çünki məhz tilova qoyulmuş yem Ukrayna idi və bu yemi Rusiya tutdu. Və yaxud da ki, bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarından müharibədən başlamamışdan 2 gün öncə 50 ton dolların mərkəzi Rusiya bankının Amerikadan çıxarılmasına Amerika icazə verdi. Sual olunur, niyə? Amerika bilirdi ki, müharibə olacaq. Niyə bu dollarların çıxarılmasına şərait yaratdı? Ki, Rusiya ən azından bir müddət müharibə etmək üçün maliyyə imkanı qazansın. Və bununla da həmin Ukrayna bataqlığına Rusiyanı aldadaraq cəlb edə bildilər. Artıq bundan sonra Rusiyanın geriyə çəkilişi mümkün deyil. Və müəyyən məğlubiyyətdən sonra, itkilərdən sonra əmin olun ki, Rusiyada artıq qurbanlıq keçilər axtarılacaq. Fikir verirsinizsə, artıq Müdafiə Naziri Şoygunun güya siyasi çevriliş edə biləcəyi ilə bağlı bir informasiya, bir rəy yaradılır. Bunlar təsadüf deyil. Bunlar Ukraynada verilən itkilərin nəticəsi olaraq ortalığa çıxıb. Natiq bəy, onda 2014-cü ilə xatırlatsaq, Rusiya ordusu Ukrayna ərazisinə girdir və işğal əməliyyatını həyata keçirdi. Dərhal sonra Prezident Putinin reytingi kifayət qədər artdı. Elə yeri gəlmişəm, Boris Johnson dünənki mətbuat konferansına maraqlı bir açıqlama verib və qeyd edib ki, artıq 2014-cü il dırnaqarası model işə keçməyəcək. Sizcə 2014-cü ildəki gözləntilər indi də biz gözləyə bilərikmi? Çox həssas bir məqama toxundunuz. Əslində, bəzi gerçəkləri Johnson dilə gətirib. Əlbəttə ki, vəziyyət 2014-cü ildəki vəziyyət deyil. 2014-cü ildə Ukrayna çox rahatlıqla Ukraynanın
Qaradənizdəki strateji liman şəhərləri olan Sevastopol və Kırım işğal olundu. Və bunun ardınca Donbas, yəni Cənub-Şərq əyalətində olan Donbas vilayəti müəyyən bir hissəsi işğal olundu. Sonra nə oldu? Müəyyən iqtisadi sanksiyalar tətbiq olunandan sonra yenidən münasibətlər tənzimləndi və Qərb-Rusiya münasibətləri yenə də isti məcraya doğru inkişaf etməyə başladı. Ancaq bugün fərqli bir situasiya var. Ayrıca bugün əsas məqsəd Qərbin, xüsusilə də Amerika Birləşmiş Ştatlarının əsas məqsədi Rusiyanı çöktürmək və Putinin siyasi rejiminə son qoymaqdan ibarətdir. Əsas hədəf budur. Və düşünürəm ki, bu müharibə nə qədər uzun müddətli olmuş olsa, bu Amerika Birləşmiş Ştatlarının geosiyasi maraqlarına uyğun bir davranışdır. Yəni hər hansı bir güzəştdən söhbət gedə bilməz. Müharibə nə qədər uzun çəksə, Rusiya bir o qədər zərər görəcək. Çünki bir şeyi diqqətdən qaçırmayın. Bugün itirilən texnika, silah və sursatların yerini doldurmaq üçün ən azından 3-4 ay lazımdır ki, Rusiya bu məsələləri bərpa edə bilsin. Ayrıca bu silahları bərpa etmək üçün əsas material Qərb dünyasında və Finlandiyadan gəlir. Və bütün bu məsələlərin hamısına embargo qoyulub. Yəni, Rusiyanın bu itirilən itkilərin yerini doldurmaq imkanları sıfıra bərabərdir. Və bütün bunun üstünə bir də iqtisadi sanksiyaları, maliyyə sanksiyalarını və bütün bu məhdudiyyətləri götürsəniz, Rusiyanın uzun müddət müharibə aparmaq imkanı varmı? Əlbəttə ki, yoxdur. Ona görə də Johnsonun dediyi kimi, il 2014-cü il deyil və Rusiya çox böyük itkilərlə üzləşib və düşünürəm ki, Rusiya nə qədər irəli getdikcə, o qədər daha çox ruslar ölməyə davam edəcək və bunun acısını həm də rus xalqı çəkəcək. Doğrudur, Ukraynalılar da çox böyük itkilərlə üz-üzədirlər, şəhərlər darmadağın olunur, yaşayış məskənləri darmadağın olunur, kütləvi insan qırğını silahlarından istifadə olunaraq insanlar məhv edilir və əlbəttə ki, bu kontekstdə bilirsiniz ki, artıq bir yeni beynəlxalq tribunalın yaradılması ilə bağlı məsələ artıq dövriyyə buraxılıb. Bilirsiniz ki, bu 1942-ci ildə 9 dövlətin deklarasiya imzalaması ilə mümkün oldu ki, 2-ci Dünya müharibəsi bitəndən sonra bir Nürnberg prosesi oldu. Və düşünürəm ki, artıq bu prosesə rəvac veriblər. Bu məsələ təkcə Ukraynanın təşəbbüsü deyil. Böyük aparıcı hegemon dövlətlər bu məsələdə maraqlıdır. Və bu da əslində Rusiya rəhbərliyi üçün çox böyük gələcəkdə təhlükələr vəd edir. Çünki məhz bugün darmadağın olmuş Xarkov şəhərində yeni bir Nürnberg prosesinin keçirilməsi hədəflənir. Və bu da açığı həqiqətən həm hərbi, həm də siyasi rəhbərliyi üçün gələcək perspektivdə acınacaqlı durumlar vəd edir. Natiq bəy, az öncə bir məqamı vurguladınız. Söylədiniz ki, Belarus, Ukrayna sərhədində olan qoşunların, yəni 100%-i əvvəlcədən hazırlanmış qoşunların 100%-i artıq Ukraynadadır. Bu barədə Pentagon açıqlama verib və açıqlamada həmçinin vurgulanır ki, bugünə qədər 600-dən çox raket atıb Rusiya Ukraynaya və siz də söylüyorsunuz ki, artıq Rusiya bu şəkildə davam eləyə bilməyəcək. Yəni, müəyyən müddətdən sonra artıq bütün hazırlıq görülmüş qoşun 100% Ukraynadadırsa, deməli ya əlavə güc sərf etməlidir, ya da bu müharibəni dayandırmalıdır. Digər tərəfdən isə Pentagonun açıqlamasında vurgulanır ki, Suriyadan döyüşçülər cəlb eləmək istəyir Rusiya. Bununla bağlı xəbər də təsdiqləyib. Əgər Rusiya bu müharibəni davam etdirə bilməzsə, yəni müəyyən müddətdən sonra söylürsünüz ki, Rusiya müqaviləyə də getməyəcək, çünki bu həm də məğlubiyyət deməkdir. Bəs proseslər necə davam edə bilər? Yəni gedişat nəyi göstərə bilər? Rusiyanın gücü tükənir, digər tərəfdən Ukrayna xalqı müqavimət göstərir, amma Rusiyada işğalçılıq siyasətindən əl çəkmək istəmir. Bəs necə ola bilər ssenari? Rusiya rəhbərliyi hərbi rəhbərlik qarşısında yaxın zaman çərçivəsində konkret tələblər qoyub ki, bir çox strateji şəhərlər, eyni zamanda Xarkov və Ukraynaya gedən, Ukrayna, daha doğrusu Kiyevə gedən, Kiyev yolunun üstündə olan Qostomel, Çernigov, Nikolayev kimi şəhərlər və ən nəhayət Kiyev şəhəri işğal olunsun, siyasi hakimiyyət devrilsin. Əlbəttə ki, bu kontekstdə
Luqansk və Donetskin inzibati sərhədlərinə çatılsın və burada da ən strateji şəhər Mariupol şəhəridir və bununla da Kırıma quru yolu açılsın, Kırıma gedəcək su təhcizatı təmin olunsun və ən nəhayət Moldova ilə sərhəddə olan Dnestr, yəni quru yolu da Rusiyanın nəzarətində olsun. Bunu qısa müddət ərzində təmin edə biləcəklərmi? Düşünürəm ki, bu mümkün olmayacaq. Niyə? Çünki hələ 13 gün müddətində Kiyevə bir 15 kilometr məsafədən bircə metr irəliyə gedə bilmirsə Rus ordusu, Kiyev şəhərinin özünün müdafiəsi, düşünürəm ki, aylar çəkə bilər. Və bu itkilər kontekstində düşünmürəm ki, Rusiyanın qələbəsi və zəfəri mümkün olacaq. Və bu çərçivədə nələr mümkün ola bilər? Biz əvvəl də sizin də demişdik, bugün Rusiya üçün ən məqbul və inandırıcı variant Türkiyənin vasitəçiliyidir. Bugün Türkiyə bu yöndə çox ciddi şəkildə işləyir. Bilirsiniz ki, Vladimir Putin və Zelenski ilə Cənab Erdoğanın telefon danışığı olub və ayın 10-da bilirsiniz ki, Rusiya Xarici İşlər Naziri ilə Ukraynanın Xarici İşlər Naziri Kulebanın məhz forum çərçivəsində, Antalya forumu çərçivəsində bir görüşü planlaşdırılır və düşünürəm ki, o gün çərçivəsində, yəni 3-4 gün müddətində əgər həqiqətən də hərbi uğurlar olmazsa, ən azından sifətini qorumaq üçün Vladimir Putin Zelenski ilə məhz Türkiyənin vasitəçiliyi çərçivəsində görüşə bilər. Yalnız bundan sonra müharibəni dayandırmaq mümkün olar və düşünürəm ki, ən doğru, ən məqbul və ən ağıllı variant da budur. Niyə? Ona görə ki, Türkiyənin bu prosesdə heç bir geosiyasi marağı yoxdur. Türkiyə regionda Qaradəniz ekvatoriyasında hər hansı bir müharibənin olmasını istəmir. Ayrıca Türkiyənin Amerika Birləşmiş Ştatları qərb dünyasından tamamilə fərqli maraqları var. Və bu faraqlar əslində regionda təhlükəsizliyin təminatı ilə bağlıdır. Fikir verirsinizsə, Türkiyə Rusiyaya qarşı hər hansı bir iqtisadi embargoya qoşulmadı. Ayrıca bugün Türkiyəni Rusiya ilə kəllə-kəlliyə gətirmək istəyən qərb dünyası var. Fikir verirsinizsə, Türkiyənin adı çox hallandırılır. Xüsusilə də qərb mətbuatında bayraqlar iki silahlarının həlledici rolundan çox danışılır ki, bu da əslində anti-Türkiyə bir Rusiyada anti-Türkiyə ovqatı yaratmaqdan ibarətdir. Xatırlayın, 2015-ci ildə FETÖ-çuların bilavasitə qurduğu planla Rusiya qırıcı təyyarəsi vuruldu Suriyada. Bunu kim eləmişdi? Bəli, bunu Mərkəzi Kəşfiyyat İdarəsi etmişdi ki, yaxınlaşan Türkiyə-Rusiya münasibətlərini bozsun. Və bugün üfüqdə belə bir planlar yenə də var, mən bunu Türkiyə bilməmiş deyil, eyni zamanda Rusiya rəhbərliyi də bilir. Ona görə də düşünürəm ki, ən məqbul variant Türkiyənin vasitəçiliyi ilə masaya oturmaq, ateşkəsi təmin etmək, təbii ki, siyasi danışıqları davam etdirmək, bu da uzun müddətli ola bilər. Əsas məsələ ateşkəsin təmin olunması və hər iki tərəfdən insan ölümünün qarşısını almaqdan ibarətdir. Təşəkkürümüzü bildiririk, sizə minnətdarıq, fikirlərinizi bölüşdüyünüz Narik üçün. Bey, yer gəlmişən Avropa Şurasına Fransalı həmsədir. Dünən bir bəyanatla çıxış edib, artıq bu yaxın vaxtlarda Avropa İttifaqı Şurası Ukrayna, Gürcüstan və Moldovanın üzvlüklə bağlı müraciətinə artıq bu yaxınlarda baxacaq. Böyük yetkilik ölkələri, Böyük Britaniya, Almanya, İtaliya, Kanada, Birləşmiş Ştatlar, Fransa və Yaponiya, Rusiya və Belarusdan idxala əlavə gömrük tarifləri tətbiq eləyəcəklər. Bu barədə Avropa Komissiyasının icraçı vitse-prezidenti açıqlama verib. Qeyd olunur ki, ixrac nəzarəti indi həm Rusiya, həm də Belarus üçün tətbiq olunub. Belarus üçün müəyyən kateqoriyalı malların idxalına bir sıra qadağalar tətbiq edilib və eyni qadağaların Rusiyaya da şamil edilməsi planlaşdırılır deyə açıqlamada vurğulanır və qeyd olunur ki, həmçinin böyük yetkilik ölkələri Rusiya və Belarusla ticarətdə ən əlverişli dövlət rejiminin ləğvini elan etməyə hazırdılar və digər ölkələr də onlara qoşula bilərlər. Həmçinin vurğulanıb ki, Kanada artıq bunu elan edib, belə bir qərarın qəbulu üçün G7 səviyyəsində və daha geniş şəkildə iş gedir. Bu, yaxın günlərin məsələsi ola bilər deyə açıqlamada vurğulanır. Elə böyük yetkililərin qərarından sonra yenə də qlobal bazarlarda
bir dəyişiklik, volatillik müşahidə olundu. Elə ötən gün artıq mavi yanacağın qiyməti 3800 dollara göre hər 1000 kub metr üzə bahalaşdı. Bu günlük bahalaşma 1100 dollar oldu. Yəni 2700 dollardan 3800 dollara kimi qalxdı. Neftə qiymətinə gəlincə neft artıq tarixi rekordlara yaxınlaşır, az qalı və dünən 130 dolların üzərində hər raca çıxarılmağa başlandı və Rusiyanın baş nazir müavini Aleksandr Novakdan bir açıqlama gəldi. Əgər bu sanksiya davam edərsə, neftin hər bareli 300 dollara kimi bahalaşa bilər. Bu nə dərəcədə maraqlı və real gözləntidir. İqtisadçı biraz sonra bizə bu barədə danışacaq. Bəli, çalışacağıq ki, bu istiqamətdə verilişimizin ikinci hissəsində də müzakirə aparaq. İndi isə hərbi ekspertlər əlbəttə ki, Ukrayna-Rusiya müharibəsinin müzakirəsini aparacaq. Mustafa Yaşar Aslanhan hazırda bizimlə bağlantıdadır və Rusiya-Ukrayna cəbhəsində baş verən prosesləri ondan öyrənməyə çalışacağıq. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Günaydın hər kəsə. Mustafa bəy, ilkin olaraq biz ümumi bu saat 13-cü gününü yaşayırıq Rusiya-Ukrayna müharibəsinin. Bir, bu günlərə istəyərdisin bir hərbi ekspert olaraq fikirlərinizi öyrənək. Hansı səmtdə döyüşlər gedir və mümkünsə qalib kim görünür? Rahatim bəy, şöylə, bugün savaşın 13-cü günü. Rusya biliyorsunuz bu Ukrayna'nın NATO'ya girme çabaları ve Ukrayna'nın silahlandırılması konusunu kendisine bir tehdit olarak algıladı. Ve bunu her ortamda söyledi ve bunu özellikle Amerika Birleşik Devletleri ve Avrupa ülkeleri ciddiye almadı. Yani arka bahçesinde, Rusya arka bahçesinde kuvvetli bir düşman istemiyor. Bunu da önlemek amacıyla Ukrayna'ya müdahale etti. Rusya'nın amacı yıldırım harekatı düzenlemek ve bir an önce Kiev'i ele geçirip Ukrayna'yı bu emellerinden vazgeçirmek isteğiydi. Fakat bugün savaşın 13. günü. Hiç istemediği ve daha doğrusu hayal edemediği kayıplara uğradı bence. Özellikle de Türk SİHA'larının, bayraktarın çok önemli kayıplarına uğrattı SİHA'lar. Bu tabii gün geçtikçe, bu savaş ortamı devam ettikçe Rusya tabii günlük bayağı bir ekonomik harcama yapmak zorunda. Tabii Rusya hedeflerini, istediği hedefleri ele geçiremeyince biraz daha agresifleşti. Özellikle hedef tanımaksızın füze atışlarına devam ediyor. Bu da tabii sivil halkı etkiliyor. Bu sivil halkı etkilediği için Ukrayna halkı bir kenetlenme pozisyonuna geçmiştir. Bu savaş devam ettiği müddetçe Rusya'nın daha büyük kayıplar vereceği aşikardır. Bunu Rusya göz önüne alır mı, almaz mı, onu ileriki günlerde göreceğiz. Biliyorsunuz savaş bir maliyet işidir, bir ekonomik işidir. Yani ne kadar savaş olmasını istemesek de bu müdahaleye başvuran bir Rusya ekonomik gücünü de düşünmüştür büyük ihtimalle. Ama tahminimce, benim tahminimce bu savaşın uzayacağını tahmin etmiyorum. Çünkü Rusya'nın ekonomik gücünün bu savaşı uzatmaya yok, öyle düşünüyorum. Ukrayna açısından da şöyle söylemek istiyorum. Bu saatten sonra tarafsız bir ülke konumuna tekrar geçer mi geçmez mi onu da yapılan müzakerelerden gösterir. Ama geçmezse Ukrayna ülkesinin yani yıkıma uğrayacağı da aşikar. Bu yıkıma uğraması da tabii tüm Ukrayna halkını ilgilendiriyor. Diğer ülkeler yardım ediyor ama o kadar yani Ukrayna halkının çektiği acıları kadar diğer ülkeler çekmiyordur bence. Yani burada en çok zararı Ukrayna halkı görecektir.
O konuda da Ukrayna devletinin böyle aklı selim düşünmesini gerektirir. Aklı selim düşünerek tekrar Batı ve Yeni Asya arasında bir tampon bölge olmasının daha uygun olacağı düşüncesindeyim. Teşekkürümüzü bildiririz. Minnettarım fikirlerinizi bölüştüğünüz için. Bəli, əlbəttə ki, hərbi proseslərin gedişatı ilə bağlı ekspertimiz öz rəylərini vurğuladı və qeyd elədi ki, bu müharibənin daha uzun müddət davam eləyəcəyini düşünmür. Əslində, az öncə siyasi şərhçi də eyni fikri səsləndirdi və söylədi ki, Rusiya artıq bunu davam etdirə bilməyəcək, çünki yavaş-yavaş gücü də tükənir və Ukrayna xalqının da müqavimətini nəzərə alsaq, deməli, bu məsələdə heç də məsələlər, daha doğrusu Rusiya üçün asan deyil və işğalçılıq siyasətini davam etdirməkdə ona bir çox ölkələr də kömək olmur. Əksinə çalışırlar ki, bunun qarşısını alsınlar. Qərb də bununla bağlı kifayət qədər Rusiyaya sanksiyalar tətbiq eləyib. Haqqa Tribunalı artıq Rusiyanın Ukraynaya hücumu ilə bağlı artıq tədqiqatlara başlayıb və keçən gün elə Haqqada Beynəlxalq Cinayət Məhkəməsi ilk toplantısı oldu və iclasda Rusiyaya qarşı bəzi qərarlar qəbul olundu. Bu barədə hüquqşünas bizə məlumat verəcək. Yeri gəlmişəm, məhkəmədə Ukrayna tərəfinin də bir açıqlaması var. Elə məhkəmədən son Ukrayna rəsmisinin açıqlamasını eşitək, sonra hüquqşünasla müzakirəmizi davam etdirək. Bu hərbi əməliyyatlar dayandırılmasa, növbəti həftələrdə onun qurbanlarının sayını təsəvvür edə bilmirik. Bu şərtlər daxilində Ukrayna aşağıdakıları tələb edir. Rusiya tərəfi fevralın 22-sindən başlayan əməliyyatları dayandırmalı və nəzarətindəki Ukrayna ərazilərindən çıxmalıdır. Rusiya Federasiyası Ukraynada silah istifadəsindən çəkinmək və məhkəməyə beynəlxalq qanunvericilikdə nəzərdə tutulmuş öhdəliklərini yerinə yetirməsi ilə bağlı ətraflı hesaba təqdim etmək. Dünya Rusiyanın etdiklərinin şahididir. Mən çıxış etdiyim bir vaxtda Rusiya tərəfi şəhərləri, qəsəbələri, kəndlərimizi dağıtmaqda davam edir. Bu əməllər özünü bir neçə faktorda büruzə verir. Bu proses davam etdiyi bir vaxtda mənim doğma şəhərim olan Xarkov qeyri-qanuni raket zərbələrinə məruz qalmaqdadır. Kilsələr, universitetlər, xəstəxanalar və bütün mülki infrastruktur darmadağın edilib. Mən BMT-nin baş katibi Antonio Guterres-i Rusiyanın Ukraynadakı hərbi hərəkatını qınayacaq qətnaməni Baş Assambleyanın müzakirəsinə təqdim etməyə çağırıram. Ukrayna xalqı yalnız sülh istəyir. Bəli, Rusiyanın Ukraynaya təcavüzü ilə bağlı artıq beynəlxalq məhkəmələrdə işə başlanılıb və nəticələr nələrdən ibarət ola bilər? Biz bu istiqamətdə danışacağıq və beynəlxalq hüquq üzrə ekspert Rahim Məmmədov suallarımızı cavablandıracaq. Rahim bəy, hər vaxtınız xeyir olsun, xoş gördük sizi studiyamızda. Xoş gəldin siz. Rahim bəy, artıq ilk iclas keçildi və Ukrayna nümayəndəsi də öz fikirlərini səsləndirdi və təcili bununla bağlı Rusiyaya qarşı tədbirlər görülməsinin vacibliyini vurğuladı. Bugün beynəlxalq məhkəmələr Rusiyaya qarşı hansı tədbirlər görə bilər? Bütün bu prosesləri işğalçılıq siyasətini nəzərə alsaq. Çinara xanım, əslində istənilən beynəlxalq məhkəmə prosesi qərəzsiz bir prosesdir. Yəni, burada onların hər hansı bir münaqişədə iştirak edən tərəflərə münasibətdə hər hansı bir marağı yoxdur. Yəni, onlar prosesual aspektdə prosesdə maraqlıdırlar. Bir məsələni sizin nəzərinə çatdırmaq istəyirəm ki, əslində bu günləri dünəndən, bu gün və 8-i, yəni bugünkü gün BMT-nin Beynəlxalq Məhkəməsi deməli, Ukraynanın sorğusu əsasında, yəni Ukrayna 1948-ci soyqırım cinayətinin qarşısının alınması və cəzalandırılması haqqında konvensiyanın Ukrayna ərazisində Rusiyanın silahlı qüvvələri tərəfindən, siyasi və hərbi rəhbərliyi tərəfindən ciddi pozuntuları ilə bağlı müraciət edib. Və burada əsas məqam ondan ibarətdir ki, BMT-nin Beynəlxalq Məhkəməsi hələ işə baxmır. Belə deyək də, prosesin nə dərəcədə bu məhkəmənin yurisdiksiyasına aid olması məsələsini hələ gündəmə gətiribdir. Yəni, onun mümkün imkanlarını nəzərdən keçirir və təbii ki, Məhkəmə statutunun 41-ci maddəsinin tələbləri nəzərə alınmaq şərti ilə, yəni Ukrayna tərəfinin əsas tələbi ondan ibarətdir ki, onun hüquqları ciddi surətdə pozulduğu üçün məhkəmə, deməli, müvəqqəti tədbirlərin tətbiqi ilə bağlı məsələni gündəmə gətirsin, bunun haqqında müvafiq qərar qəbul etsin və təbii ki, qəbul olunacaq qərar
münaqişə iştirak edən hər iki tərəfə, o cümlədən BMT-nin Təhlükəsizlik Şurasına ötürülməlidir. Bunun bir aspekti bundan ibarətdir. İkinci mühüm bir məsələ isə ondan ibarətdir ki, bəzən vətəndaşlarımız, insanlarımız bu məhkəmələrin haqqada yerləşməsi kriteriyası nəzərə almaq şərti ilə bəzən BMT-nin Beynəlxalq Məhkəməsi ilə Beynəlxalq Cinayət Məhkəməsini qarışdırılıb. Əslində, xanım BMT-nin Beynəlxalq Məhkəməsində çıxış eləyir və onu BMT-nin üzv dövlətlərinin diqqətinə çatdırır. O ki, qaldı Beynəlxalq Cinayət Məhkəməsi kontekstində, Ukraynaya Beynəlxalq Cinayət Məhkəməsinə hələ 2013-cü, 2014-cü illərdə müraciət edib. İki dəfə ərzi ilə müraciət edib. Düzdür, Ukraynaya Beynəlxalq Cinayət Məhkəməsinin iştirakçısı deyil. Bax, ciddi problemlərdən biri də bundan ibarətdir. Hal-hazırda Ukraynanın siyasi rəhbərliyi, deməli, Beynəlxalq Cinayət Məhkəməsinin statına qoşulmaqla bağlı ciddi hüquqi prosedura başlayıbdır. Düzdür. O statutu imzalamasa da, amma Ukrayna bir mənalı olaraq Beynəlxalq Cinayət Məhkəməsinin statutunun deməli 12-ci maddəsinin 3-cü bəndini nəzərə almaq şərti ilə onun yurisdiksiyasını ad hoc qaydasında tanıyıb. Yəni 2013-2014-cü illərdə. Bəli, burada bir məqam da ondan ibarətdir ki, o iki situasiya, belə deyə, ərzə Beynəlxalq Cinayət Məhkəməsinə çatdırıldıqda, göndərildikdə 2016-cı ildə Rusiya Beynəlxalq Cinayət Məhkəməsinin statutunun imzasından imtina edib. Çox maraqlı bir şey. Əlbəttə ki, imtina etməli idi. Ona görə ki, onlar həmin ölkənin ərazisində beynəlxalq cinayət törədiblər. Düzdür, Beynəlxalq Cinayət Məhkəməsinin prokuror dəftərxanası hadisə yerinə gəlib və çox maraqlı bir məqam. Deməli, Kırımda olan faktı işğal faktı kimi, Luqansk və Donbasda olan məsələni isə qeyri-beynəlxalq xarakterli silahlı münaqişə kimi qiymətləndirir. Bu çox ciddi bir məqamdır. Əlbəttə ki, Rusiyanı bu istiqamətdə ciddi təhlükə gözləyir. Buyurun. Rahim bəy, 20-ci əsrdə nasistlərin etmədiyini bugün biz Ukraynada müşahidə edirik. Bəli. Baxmayaraq ki, antinasizm təbliğatı altında Rus qoşunları Ukrayna ərazisinə daxil oldu. Bugün qeyri-qanuni silahlardan istifadə olunur, müharibəni bütün qaydalar pozulur və ən narahat doğuran odur ki, dinc əhali, sivil insanlar, bəli, uşaqlar öldürülür. Hədəf olmadı, bəli. Bəli, hədəf olardı. Bütün bunları nəzərə alsaq, beynəlxalq humanitar normalardı, belə deyək, pozdu. Rusiyanı nə gözləyir? Və bir də Rusiya bir yana, hal-hazır ki, Prezident Putini nə gözləyə bilər? Əslində, Rasim bəy, fikir verin, siyasi mənzəriyə baxın. BMT-nin Təhlükəsizlik Şurası var, daimi üzvlər var. Həmin o daimi üzvlərdən biri də Rusiya Federasiyasıdır. Və BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvü olmaq o deməkdir ki, o digər dövlətlərdən fərqli olaraq, beynəlxalq sülhün və təhlükəsizliyin təmin olunması ilə bağlı o dövlətlərin üzərinə xüsusi öhdəliklər qoyulub. Bir mənalı olaraq, xüsusi öhdəliklər qoyulub. Ancaq bu günləri bütün dünya hüququn, hüquqsuzluq prosesini yaşamaqda davam edir. Bəli, Rasim bəy, siz düz deyirsiniz. Bu günləri demək olar ki, beynəlxalq hüququn bütün təməl prinsipləri, insan hüquqları kütləvi surətdə pozulub. Humanitar hüquq normaları, 1949-cu Cenevra konvensiyalarının bütün o müddəaları ciddi surətdə pozulub və təbii ki, yəni demək istəyirəm ki, təhlükəsizlik şurası hələ bir susqunluq nümayiş etdirir. Maraqlıdır. Nə üçün bu günləri bu boyda ölkə işğala məruz qalıb? Halbuki BMT nizamnaməsində bir mənalı olaraq vurğulanır ki, BMT-nin Təhlükəsizlik Şurası, BMT-nin Baş Məclisi düzdür, müvafiq bir qətnamə qəbul elədi. Ancaq bu gündə BMT Təhlükəsizlik Şurası beynəlxalq sülhün və təhlükəsizliyin təmin olunmasına görə birbaşa dövlətlərin adından çıxış edən, müvafiq qərar qəbul edən, mühüm bir səlahiyyətə malik olan siyasi orqan bu prosesə susqunluqla, belə deyək ki, münasibət göstərir. Məndən qabaq da Natiq müəllim çox maraqlı bir məqama toxundu. Dedi ki, burada Amerika faktoru var, Qərbi Avropa ölkələri, xüsusilə Avropa İttifaqı ölkələrinin mühüm faktorları var. Yəni, haradasa bir gözləmə mövqeyi tuturlar. Yəni, bu gözləmə mövqeyinin də sonunda bu boyda xalq qırılır, soyqırma məruz qalıb. Ancaq onlar öz geosiyasi və siyasi maraqlarını təmin etmək üçün bir növ Ukrayna ərazisini bir döyüş meydanına çevirirlər. Əlbəttə, burada təbii ki, əgər bilməyənalı olaraq mən hesab edirəm ki, deməli, bu hazırlıq mərhələsindən sonra BMT-nin Beynəlxalq Məhkəməsi təbii ki, ədaləti əldə rəhbər tutacaqdır. Yəni, BMT-nin Beynəlxalq Məhkəməsi heç vaxt istəməz ki, öz nüfuzunu
belə deyək ki, hazırlanmış qəbrə qoysun. Yəni o bir mənalı olaraq beynəlxalq hüquq nöqteyi nəzərdə məsələni mütləq qiymətləndirəcək və fakta faklığında qalır ki, kifayət qədər sübutlar var ki, Xarkovdan tutmuş düz Kiyev ərazisinə, nəinki ki, o Odessanı bombalayırlar bunlar. Yəni bu kontekstdə əlbəttə ki, Rusiya bütün öz beynəlxalq öhdəliklərini ciddi surətdə pozur. Birinci BMT nizamnaməsini, onun əsas prinsiplərini və digər beynəlxalq hüquqi norma və prinsipləri dövlətin milli təhlükəsinə ciddi təhlükə yaranıb. Əlbəttə bu nöqteyi nəzərdən Rusiyanın beynəlxalq məsuliyyəti mütləq gündəmə gələcəkdir. Bu reallıqdır. O ki, qaldı beynəlxalq cinayətləri kontekstində. Əlbəttə ki, bu günləri bu özü də bir mesajdır ki, bütün dünya dövlətlərinə. Fakt bundan ibarətdir ki, bütün dövlətlər Beynəlxalq Cinayət Məhkəməsinin statına qoşulmalıdır. Başda Azərbaycan Respublikası olmaq şərti ilə. Bilirsiniz niyə? Ona görə ki, burada vəzifəli şəxslərin cinayət məsuliyyət məsələsində olan immunitetlər götürülməlidir. Bunlar məsuliyyətə cəlb olunub cəzalandırılmalıdır. Lap üzvü oldu, olmadı. Deyək ki, 2016-cı ildə Rusiya Beynəlxalq Cinayət Məhkəməsinin statusunun imzasından imtina eləyib. Ona görə ki, 2002-ci ildə də Amerika imtina eləmişdi. Bu özü dünyada bir hüquqsuzluq üçün bir president yaradıbdır. Ki, yəni biz böyük dövlətlərik, beynəlxalq cinayət törəksək də belə məsuliyyətə cəlb olunub cəzalandırma. Ancaq mən hesab edirəm ki, bu Ukrayna hadisələri yeni dünya düzəmində yeni yanaşmalar ortalığa qoyacaqdır. Yəni bu günləri Beynəlxalq Cinayət Məhkəməsinin statutunda nəzərdə tutulan bütün müddalar bütün dövlətlər tərəfindən qəbul olunmalıdır ki, o onun yurisdiksiyasını mən tanıyıram, ancaq o dövlətə münasibətdə yaxud onun vəzifəli şəxslərinə münasibətdə, fiziki şəxslərinə münasibətdə qüvvədir. Belə bir şey aradan götürmək lazımdır. Qoşuldu, qoşulmadı. Putin başda olmaq şərti ilə. Onun bütün siyasi rəhbərliyi, bu məsələyə hə deyənlər, hərbi siyasi rəhbərliyinin cinayət məsuliyyət məsələsi gündəmdə olacaq 100%. Bu, hüquqsuzluğun aradan götürülməsi üçün, o məsuliyyətsizliyin aradan götürülməsində mən hesab edirəm ki, mühüm bir addım olacaq. 100% bu reallaşacaqdır. Rəhim bəy, hər zaman biz öz müharibəmizdə də vurguluyurduq ki, işğala məruz qalanla işğalçı arasında fərq qoyulmalıdır. Bəli. Və beynəlxalq məhkəmələrdə də bu prosesə baxılmalı və lazımi qiymətləndirmə verilməlidir. Az öncə siz Beynəlxalq Cinayət Məhkəməsi ilə bağlı danışdınız və elə açıqlamada da vurgulanırdı ki, bu bir neçə ay, hətta illərlə davam eləyə bilər. Çünki ciddi prosesdir. Əslində, nəticələrin əldə olunması üçün, yəni Rusiya cinayətlərinə qarşı hər hansı bir tədbir görülməsi üçün nə qədər müddət lazımdır və bütün bu faktların toplanması, beynəlxalq məhkəmələrdə həmin faktların irəli sürülməsi və nəticələrin alınması. Əlbəttə ki, əvvəl ki, hallarla müqayisə etsək, təxminən nə qədər müddət çəkir nə olmaq? Sinərə xanım, bəlkə indi siz o məlumatları da bilirsiniz. Deməli, Beynəlxalq Cinayət Məhkəməsinin indiki prokuroru var, Kərim xan. Deməli, bu məsələ ilə bağlı ona bir sual ünvanlanmışdı. O demişdi ki, hələ biz bütün bu baş vermiş o 2013-2014-cü ildən bıçağa qədər və indiki proseslərdə olan hadisələrin tam təfsilatı ilə bağlı belə deyək də kifayət qədər məlumatları toplamamışıq və onun bilirsiniz o toplandıqdan sonra, yəni statutun 15-ci maddəsinin tələbləri nəzərə alınmaq şərti ilə o göndərilib cinayət işinin başlanması üçün məhkəmənin ilkin icraat palatası var. Ora göndərilməli, təqdim olmalı və o cinayət işi başlanılmalıdır. İndi məsələ gəlib nədən çıxıb? Hal-hazırda Ukrayna ərazisində şiddətli döyüşlər gedir. Əlbəttə ki, bu Beynəlxalq Cinayət Məhkəməsinin deyək, prokuror dəftərxanasının, yəni onun üzvlərinin o hadisə yerinə gəlməsi, o hadisələri qiymətləndirməsi və yaxud da ki, həm dövlət, həm də digər beynəlxalq təşkilatlar, hətta adi şəxslər tərəfindən də onların sübutların əldə olunması kifayət qədər faktlar var. Hətta həmin o prokuror cənab Kərim xan özü də etiraf edib ki, burada baş vermiş hadisələrlə bağlı kifayət qədər həm müharibə cinayətləri, İndi ola bilsin tərcümədə bəzən deyil, insanlıq elə, əslində burada forma, məzmun dəyişməyib ki. Forma dəyişib, məzmun var. Yenə də Ukrayna xalqı burada soyqırma məruz qalır. Mülki əhali, bir mənalı olaraq. Demək, soyqırma haqqı var orada. Əlbəttə, orada təcavüz faktı da var. Ancaq təcavüzün qiymətləndirmə meyarı o qədər çətindir ki, bu günləri. Beynəlxalq BMT-nin Təhlükəsizlik Şurası məsələ öz münasibətini bildirməlidir. Ondan sonra proses Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasına göndərilməlidir. Bunları qoyaq kənara. Faktik olaraq bu iki mühüm beynəlxalq cinayətlərə görə kifayət qədər faktlar var. Əlbəttə, bu böyük bir prosesdir.
Adi Milli Məhkəmədə bir cinayet işinin istintak müddəti ilə 2 ayda biləcəksən, illər uzanır, nə bilim, onun ictimai təhlükəlliyi dərəcəsi, orada iştirak edən şəxslərin iştirakı. Əlbəttə, burada böyük bir proses var. Əksinə, beynəlxalq cinayətlərə görə mühakimə yurisdiksiyasını Milli Məhkəmələr özü həyata keçirməlidir. Ona görə ki, həmin məhkəmənin statutun preambul hissəsində qeyd olunur ki, Beynəlxalq Cinayət Məhkəməsi Milli Məhkəmələrə münasibətdə komplementar məhkəmədir. Yəni, əlavə məhkəmədir. Onun belə birbaşa olaraq işi öz icraatına götürmək məsələsi o qədər də belə deyək ki, qəbul olunmur. Yəni, birbaşa milli. Amma Milli Məhkəmələr təbii ki, bu beynəlxalq cinayətlərə görə mən inanmıram ki, onu həyata keçsin. Ona görə də çox güman ki, bu proses gedəcək və bəlkə də elə 15-ci situasiya olacaq ki, BMT-nin Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasında Ukrayna məsələsi gündəmə gələcək və o cinayət törətmiş şəxslərin mühakimə məsələsi reallaşacaqdır. Bir mənalı, ciddi bir prosesdir. Yəni, o biz ifadə etdiyimiz fikirdən də o ciddi bir prosesdir, Çilara xanım. Yəni, orada onların da həyatı var, onların da təhlükəsizlik məsələləri var, digər mühüm məqamlar var, hərbi əməliyyatlar davam edir. Onlar deyir ki, biz o siyasi məqsədlərimizə çatana qədər, yəni ki, hətta bir qorxulu məqam da var ki, bunlar ola bilsin deyilsin ki, hərbi əməliyyatlar o şərtlə dayanır ki, hamı qaldı, olduğu yerdə dayansın. Necə ki, bizdə noyabr bəyanatında da belə bir fikir səsləndirmişdi, artıq olan Rusiya mediasında da, harada qalıbsa oradan dayanağın sülh sazişinə gedəyin, və s. və s. görürsün, çox ciddi məqamlar var. Onları aradan götürmək üçün tədbir ki, Ukraynaya dəstək lazımdır. Amerika, Avropa, 2008-ci ildə Gürcistanda olduğu hadisəni dolayısıyla Ukraynanın başına gətirdi. İndi bilmir, bəlkə də gizli olaraq nəsə bir köməkli izah göstərilir, ancaq fakt ondan ibarətdir ki, ilə NATO sisteminin özündə də ciddi problemlər var. Amerika, Qərbi Avropa ölkələrinin ziddiyyətli məqamları bu prosesə, Rusiyanın bu prosesdə ayağının dirənməsinə gətirib çıxarır. Təşəkkürümüzü bildirik, Rahim bəy. Minnətdarıq studiyamıza gəldiyiniz üçün. Belə dəyərli izləyicilərimiz, verilişimizin birinci hissəsində çatdıracaqlarımız bunlardan ibarət idi. Son olaraq bir məlumatı da diqqətinizə çatdıraq ki, dünya bazarında Azerlite markalı Azərbaycan neftinin bir barelinin qiyməti təxminən 10 dollara qədər artıb və hazırda 128 dollar 71 sentədir. Hal-hazırda Brent nefti isə 126 dollar 50 sentə təşrif olunur və 3%-li və yaxud da 4 dollar yaxın bir artım var. WTI markası olan neft də təxminən bir o qədər bahalaşıb. Verilişimizin ikinci hissəsində də Rusiya-Ukrayna müharibəsini gündəmdə saxlayacaq. Bu dəfə iqtisadi tərəfləri haqqında danışacaq. Odur ki, bizi izləməyi unutmursunuz. Az sonra isə AR24-də xəbərlər buraxılışını izləmək şansınız olacaq.